Nizami Gəncəvi, Məsəti Gəncəvi, Mirzə Şəfi Vazi. Bu dahilərin sırasına daha hansıları əlavə olunacaq? Bunu çox güman ki, bir müddətdən sonra biləcəyik. Əgər tikilməkdə olan yeraltı keçidlərin adlandırılması bu prinsip əsasında davam eləyərsə. Gəncənin mərkəzi prospektində nəqliyyatın sıx hərəkəti və piyadaların təhlükəsliyi nəzərə alınaraq tikintisinə başlanılan iki yeraltı keçidin inşası davam etdirilir. Heydər Əliyev prospekti ilə Əziz Əliyev küçəsinin kəsişməsində hündürlüyü 10, uzunluğu 45, eni 5 metrlik keçidin 3 çıxışı olacaq. Biri 4, ikisi 5 metr enində olmaqla. Keçidlə Gəncə Dövlət Universitetinin baş binasının qarşısına, Şah Abbas Məscidi istiqamətinə və yeni inşa olunan ticaret mərkəzinin qarşısına çıxmaq mümkün olacaq. Hazırda ərazidə torpağın qazılarak daşınması və tikintiyə hazırlıq işləri aparılır. Bir ayda işler başlanmıştı ve inşallah yakın bundan sonra iki ay ərzində işlerin tam başa çatdırılıb Gəncə şəhər sakinlerinin istifadəsinə veriləcək. Bundan sonra da yine Gəncə şəhərində nəqliyyatın idarə olunması üçün piyadaların daha təhlükəsiz səyahətini təmin etmək üçün piyada svetoforlarının qoyulması da nəzərdə tutulmuşdur. Heydər Əliyev prospektinin Cavad xan küçəsi ilə kəsişməsindəki keçid isə iki çıxışlı olacaq. Yeni tikilən Filarmoniya və Cavad xan küçəsi istiqamətinə. Burada işlərə başlamaq üçün qaz, su, kanalizasiya və rabitə xətlərinin yeri dəyişdirilir. Layihəyə uyğun olaraq hər iki piyada keçidinin ərazisinə düşən yeraltı və yerüstü kommunikasiya xətlərinin dəyişdirilməsi prosesi də aparılır ki, işlər bir neçə gündən sonra tam olaraq başa çatdırılacaq. Tikinti işləri çərçivəsində yerin təkində kiçik həcmli nasusxana da olacaq. Bu, yağan yağış sularının kanalizasiya xəttinə axıdılmasına xidmət edəcək. Daxili milli ornamentlərlə işlənəcək keçidlərin inşası sakinlərində ürəyincədir. Hər gün mən səhər-səhər gündə burada 2-3 dəfə gedirəm uşaqları məktəbə aparım. Burada çox problem yaranırdı. Yəni maşınların sıxlığı, peşəxoddan keçiş çox həm peşəxoda ziyan idi, həm də bu maşınların burada profka yaratmağına çox çətinlik yaradırdı. İndi bu keçid olandan sonra yəqin ki hər şey yüngülləşəcək, yaxşı şərait yaranır. Siz baxın nə qədər maşın var burada. O piyadaçı da keçir. Orada həmişə təhlükə olur. Ondan sonra nə qədər burada avariyalar olur. Belə yeraltı keçid burada çoxdan lazım idi. Hər iki yeraltı keçidin istifadəyə verilməsi ilə Gəncədə bu tip keçidlərin sayı 5-ə çatacaq. Hansı ki onların 4-ü məhz Heydər Əliyev prospektində yerləşəcək. Onlardan biri Nizami prospekti ilə kəsişmədə elə dahi şairin adını daşıyan keçiddir. İkincisi isə Fərhad Əliyev küçəsi ilə kəsişmədəki Məhsəti Gəncəvi adı verilən 4 çıxışlı qurğudur. Şah İsmail Xətai prospektində Mirzə Şəfi Vazihin adı verilən keçid isə digərlərindən pillənkənlərin üstünün örtülü olması ilə seçilir. Adı çəkilən keçidlərlə milli ornamentlərlə işlənilib, panduslar quraşdırılıb və hər birində təhlükəsizlik təmin etmək üçün kameralar yerləşdirilib. Fərid Mehdizadə, Xaliq Qurbanlı, Bəhram Dəryagir, Gəncə.